Salam düşünə bilən təbəqə. Bu videolarımı çəkməkdə məqsədim kiməsə zərrə boyda kömək eləməkdir. Varlı da, kasıb da bütün ömrü boyu problemlər həll eləməli olur. Əqlin varsa, düşünə bilirsənsə, problem həll eləməlisən. İstər maddiyyat xətrinə, mənəviyyat xətrinə, yaşamaq xətrinə sən daim hansısa zadakaları, məsələləri həll eləmək məcburiyyətindəsən. Və həyatda inkişafın uğurun məhz bu məsələlərin həlli ilə bağlıdır. Məsələlərin həllində isə gedib hardasa dirənirsən. Çexov demişkən, beynimizə gələn ideyalar bizim deyil. Beynimə ideya gəldi, yaz. Bizə məktəbdən, bağçadan öyrədirlər ki, 2 vur 2 4 eləyir və sən dəfələrlə eyni şey ömrünün axırına kimi 2 vur 2 4 eləyib yoxlayıb problemin həllini tapmaya bilərsən. Bir dənə haşiyə çıxmaq istəyirəm. Gördüyün əşyalardan bütün ətrafda bu həyat adlanan oyunda, yer planetində yalnız bir funksiya üçün düzəldilən əşya, cisim yoxdur. Adi bu Zubachiskanın diş təmizləyən çöpün özün belə götürsək, bir neçə cür istifadə eləyə bilərsən. Və bax, izuminka, incəlik, zəriflik odur ki, problemin həllinə də müxtəlif bucaqlardan, müxtəlif prizmalardan biz ancaq necə bu qaranlıq meşədir, bu qaranlıq meşəni belə başımızla yaraq keçək. Başa düşürsünüz? Yəni, beynimin arxa hissəsində at qalsın bir yerdə, əgər o sənə əhəmiyyət kəsb eləyən məsələdirsə. Ola bilsin, sabah sənə ideya gələr, ola bilsin, gecə sənə vəh gələr. İndi məni tanıyanlar bilir, vəh burada dırnaq arası deyirəm. Beyin daim işləyir, daim problemin həllini axtarır. Əsas odur ki, sən onu zibil qutusuna atmayasan. Beynindədirsə, gec-tez beyin ona, hətta ola bilər ki, adi, həyati, sadə bir həyati məsələni və yaxud da əşyanı görüb, hansısa qlobal bir problemin həllini tapa bilərsən. Həvəsdən düşməyin, beyin işlətmək üçündür, beyin problemlərin həllini tapıb uğur qazanmaq üçündür. Bu qədər.